Sokarın İnsan Resursları Departamentinin 10 illik fəaliyyəti ilə bağlı 32 QHD nümayəndəsi ilə onlayn görüş keçirilib. Şirkətin kadr rejim və informasiya texnologiyaları üzrə vitse-prezidenti Xaliq Məmmədov Sokarın insan resurslarının idarə edilməsi sahəsində 10 il ərzində aparılmış islahatlardan danışdı. Bildirib ki, bu müddət ərzində Sokar böyük inkişaf yolu keçib. Tam inteqrasiya olunmuş neft və qaz şirkətinə çevrilib. Beynəlxalq enerji şirkətləri sırasında özünə layiqli yer tutub. Vakansiyaların idarə olunması, yenilikçilərin axtarılması, seçilməsi, işə qəbulu prosesləri mərkəzləşdirilib. Sokarın baş ofisinin insan resursları departamentinin rəisi Asif Bəkirli 2011-2021-ci illə ərzində şirkətin insan resurslarının idarə olunması sahəsində əsas fəaliyyət göstəricilərindən danışıb. Qeyd olunub ki, struktur dəyişiklikləri zamanı, xüsusən də son dövrdə hasilat və qazma işlərinin azaldılması ilə əlaqədar işçilərin mövcud vakansiyalar üzrə yerləşdirilməsi qiymətləndirmə əsasında aparılır. Daha səriştəli personal müvafiq struktur bölmələrində saxlanılır və inkişaf ettirilir. Boşdoyanma riski məruz qalan işçilər isə SOCAR-ın müvafiq yardım proqram çərçivəsində şirkətdən maddi təminat almağa davam edir. Onlar ixtisas artırma və ixtisaslaşma təlimlərinə cəlb olunur, daha sonra şirkət daxilində alternativ vakansiyalar üzrə dayanıqlı işlə təmin olunur. 2020-ci ildə SOCAR-ın kəşfiyyat, hasilat və qazma sahəsində çalışan ümumilikdə 9230 əməkdaşı qiymətləndirməyə cəlb olunub. 2021-ci ildə struktur dəyişikliyi ilə bağlı işçilərdən 46 nəfər digər müəssisələrdə yerləşdirilib. 211 nəfər proqrama qoşulub. Onlardan 17 nəfər artıq işlə təmin olunub. Proqrama qoşulan digər şəxslərin dayanıqlı işlə təmin olunması və yeni iş sahələrinə inteqrasiyası üçün müvafiq təlimlər təşkil olunur.